çox maraqlı bir mövzudan danışmaq istəyirəm. Və sualla başlamaq istəyirəm. Dilimiz hansı xəstəliklərdən xəbər verir? Hansı kroniki xəstəliklərdə dilimizdə təzahürü forması var? Bildirmək istəyirəm ki, həzm sistemi xəstəliklərinin müayinəsi, şəxsən mən özüm tərəfindən apardığım müayinələrdə dildən başlamalıdır. Dili mütləq müayinə edirik. Dilin rəngi necədir, quruluşu necədir? Dilin üzərindəki ləkələr varmı? Onların rəngi necədir? Aftoz yaralar varmı? Və yaxud da ki, səhti yaralar ola bilər, pigmentasiya ola bilər. Bütün bunları dəyərləndiririk və sonraki müayinəmizə keçirik, sonraki suallarımızı veririk. Əgər dilin üzərində, xüsusən də epigastral ağrı, köp şikayəti ilə müraciət edən xəstədə sarı ərf varsa da, ağ ərf varsa da, yəni ağ ləkələr, sarı ləkələr varsa da, təbii ki, biz burada mütləq gastroezofageal reflüks xəstəliyini fikirləşirik. Hətta şikayəti olmasa belə, çünki gecə boyu mədə turşuluğunun, həmçinin duodenal reflüks, əgər sarı ərf varsa da buna öd reflüsü veririk. Bu da öd də, mədə turşuluğu da ağza kimi gəlir və dilin üzərində qalır, ağızda acılıq, turşuluq şikayəti verə bilər və ləkələr qoyur. Buna biz öd reflüsü deyirik və yaxud da ki, gastroezofageal reflü deyirik. Bu zaman biz bu ləkələri görürüksə də, mütləq xəstədə gastroskopiya müayinəsi edən zaman və fikirləşdiyimiz diaqnozları doğrulaya bilərik. Və yaxud da dilin al qırmızı rəngdə olması B12 vitamini əsiyinlə xəbər verir. Mən bugün birdən də ünsürə çox xəstələrin təlaşla mənə ən çox zəng elədiyi bir problemdən. Dilim qara rəngdə olub, dilimin üstü sanki tük gəlibdir. Tük qəhvəyə rənglidir, insanlar çox qorxaraq zəng edirlər. Həmin pasiyentlərdə biz mütləq sorğulayan zaman, bəli, reflünün olduğunu görürük və yaxud da siqaret çəkən insanlar olurlar. Bu zamanda dilin üzəri qara rəngli reflü ilə birləşərək əlamət verə bilər. Lakin çox zamanı bir də altından immun sistemin kəskin zəifləməsi, bağırsaq mikroflorasının pozulması durur. Çünki bağırsağımız bizim ən önəmli immun orqanımızdır. Bağırsaq mikroflorasında patogen bakteriyalarla normal bakteriyaların tarazlığı pozularsa, bağırsaqda disbakterioza immun sistemimizin zəifləməsinə səbəb olur. Burada bəzi maddələr əmələ gələ bilər ki, bu da dilin üzərində elə qara rəkələr kimi təzahür edə bilər. Və həmçinin göbələk mənşəli infeksiyalarda da biz bunu görə bilirik. Uzun müddətli antibiotik istifadə edənlərdə də müşahidə edilir. Ona görə xəstədən toplanan anamnez çox önəmlidir. Mən bugün dilin üzərində olan aftoz yaralara çox toxunmaq istəyirəm. Çünki bəzən biz aftoz yaralardan tutub çox ciddi bir diaqnozlara çatmışıq, ulaşmışıq. Məsələn, bağırsağın iltihabı xəstəliklərində, kron xəstəliyində. Kron xəstəliyin tərifində, məsələn, biz deyirik ki, kron xəstəliyi ağızdan tutmuş ta bağırsağa kimi yaralarla müşahidə edə biləcən bir xəstəlik, yəni iltihabi xəstəlikdir. Tutulma həm ağızdan tutmuş bütün həzm sisteminin son hissəsinə kimi ola bilər. Əgər dilin üzərində aftoz yaralar varsa da və yanaşı olaraq qarında ağrılar varsa da və təzə başlayan 2-3 dəfə bəlkə də biraz daha çox ishal şikayətiniz varsa da, bu zaman mütləq həkim mütəxəssislərə müraciət edin. Bu çox ciddi bir xəstəliyin, məsələn, kron xəstəliyin başlanğıcı ola bilər. Ona görə mütləq ağızda sağalmayan yaralar olanda da həkimlərə müraciət edin. Məsələn, bir də çöliya xəstəliyi. Çöliya xəstəliyində də biz ağızda aftoz yaralar müşahidə edirik. Önəmli olan yaralarla yanaşı hansı şikayətlərin olması. Ona görə burada həkim mütəxəssisinin üzərinə böyük bir iş düşür. Çünki xəstədən ciddi bir anamnez toplamalıdır. Yaralar neçə vaxtı var, keçirmi, nə qədərdən bir meydana gəlir. Və müalicəsində isə həm mən hər zaman ağız boşluğu üçün də müalicə verirəm, həm də təbii ki, onu yaradan əsas altda yatan xəstəlik müalicə olunanda məhz o yaralar da yoxa çıxır. Bir də qeyd eləmək istəyirəm, məsələn, 5 cil xəstəliyi var. Bu zamanda ağızda aftoz yaralar əmələ gələ bilir, amma xarakterik olaraq cinsi orqanlarda da yaralar əmələ gələ bilir. Bəzən onlar da bizə müraciət edir, bu revmatoloji xəstəlikdir. Bu zamanda biz onu öz ixtisas həkiminə yönləndiririk. Və ağzımızda çox sayılı, 500-dən çox bakteriya növü var və ağız sağlığı, gigiyenamız çox önəmlidir. Əgər ağız sağlığına diqqət edirik, gigiyenamızı gözləyirik, diqqət edirik, ağızda çürük dişimiz yoxdursa da,
damaq xəstəliyimiz yoxdur və yenə də ağızda hər hansı bir yaralar, səpkilər, ağrı verən, acı tuş yiyəndə acışan çatlar varsa da mütləq həkim mütəxəssislərə müraciət edin. Bunlar çox ciddi xəstəliklərin əlaməti ola bilər.